75 yaşlı Əlbəndə müəllim 18 ilə yaxındır ki, hər qış beləcə odun yarmaq məcburiyyətindədir. Onun yaşadığı aşağı Göynük kəndinə 1993-cü ildə qaz çəkilib. 6 ay sonrasa həm qaz turbaları, həm də əhali qazsız qalıb. Yarıdan çoxu öz hesabımıza çəkildi. Sonra bir 3-4 ay belə işlətdik, ondan qaz kəsildi. Daha qaz gəlmədi. Xəttə elə çox yerdə körlanıb, qırılıb, tökülüb, aparıblar, narıblar, selə aparıb. Ondan sonra qaz yoxdur. Elə hər qışda zülüm çəkirik də. Əlbəndə müəllimin arvadı 69 yaşlı Ceyran xala da digər qaz olmayan kəndlərin qadınları kimi yarılan odunları toplayaraq odun sobası yandırır. O həm çayını bu sobada qaynadır, həm də evin istiliyini təmin etməyə çalışır. Qadımız olsa, işimiz asanda olar. Bundan sonra peşdi, kürdü, çəpəkdi, təmizlik olmur. Yaşlı adamam, elimdə odun gətirir, peçə qoyunam, nə qayır. Amma qaz olsa, hər işimiz asanda olar. Şəkidə 54 kəndin və bir qəsəbənin sakinləri də hər qış qaz olmadığından odun tədarükü görmək məcburiyyətindədirlər. Çünki Şəkinin 69 kənd və 2 qəsəbəsinin cəmi 15 kəndi və bir qəsəbəsi mavi yanacaqla təmin olunub. Sakinlər deyir ki, metrəsi 12 manata olan odunu tapmaq da asan başa gəlmir. Tapılsa belə maddi durumları odun almağa imkan vermir. İmkanı olmayanlar da məcbur olur ki, həyətindəki meyvə ağaclarını kəssin. Odun da həm də bahadır. Ala bilməyəndə də həyətdəki ağaçlarımızı kəsirik. Odun problemi nağıldır, deyil mi? Bahadır, almaq olmur. Çox adam gücü çatmır almağa. Gücü çatmayanlar nəyini? Gücü çatmayanlar da bağ bahçəsindən dolanır. Odun məsələsi yoxdur kənddə, odur. Həm ağacı ağacı qırır meyvələri. Kim istəyər ki, bir dənə ağacı gidib kəssin, heç ki. Ağacı mən də təbiət çox sevirəm, mən 60 yaşım var. Təbiət hamı istəyir ki, amma qaz olsa yaxşılıq da olar, təbiət də yaxşı olar. Babatda olanarsan. Həyətində ağacı olmayansa, əlbəttə ki, üz tutur meşələrə, dağlara. Bu da ekologiyamızın təmizliyində ən mühüm rol oynayan ağacların məhvinə səbəb olur. Bir neçə gün əvvəl evinin istiliyini təmin etmək üçün dağa üz tutan Başgöynük kənd sakini Asif Rəsulovunsa ağac qırma istəyi elə özünün məhvinə səbəb oldu. Belə ki, atı ilə dağa oduna gedən kənd sakini cərəyən vurmadan həyatını dəyişdi. Gördük, tüstü qalxır göyə. Dilər kimsə orada ya atla yanır, nədir, inanmadı. Qaçıqda gəldi, buradan baxan gördük, at yıxılıbdı. Gördük, oradan uşaqlarda düşdü, gəldi kömək eləməyə. Daha dedik, yaxın durmayın. Daha naqil tok gördük yerdə tüstülənir, tok elə tüstülənir gedirdi. Kimsə oradan atçılar tanımadım, zəng vurdu, kəsdilər. Ondan sonra gördü o, nədir, rəhmət, Vasif yanır, biz də üstünü qarladıq biraz. Söndü atın üstüzə. Bəs görəsən, insanlar dağa daşı salan qaz problemi nə vaxt öz həllini tapacaq? Şəki rayonunda 69 kənd və 2 qəsəbə var. Bunlardan indiki dövrə kimi Azərqaz İstehsalat Birliyi regionların sosial iqtisadi inkişaf proqramı çərçivəsində 15 kəndi, 1 qəsəbəsi artıq qazlaşdırılmış. Qalan kəndlərdə isə qazlaşma işlərinə hazırlıq işləri davam etdirilir. Belə ki, Şəkinin aşağı baş zərzi, Turan, Kiçik Dəhnə, Bidiyəs kəndlərinin qazlaşdırılması üçün qüsur haqları tərtib olunma və Azərqaz İstehsalat Birliyinə təqdim olunaraq layihə üçün hazırlanmışdır. Regionların sosial iqtisadi inkişaf proqramı çərçivəsində hörmətli prezidentimizin göstərişi əsasında rayonumuzun 2013-cü ilə qədər bütün kəndlərin qazlaşdırılması nəzərdə tutulmuşdur. Qazsız qalan kəndlərin sakinləri isə deyirlər ki, bir neçə ildə belə davam eləsə, Şəkidə nə ağac qalacaq, nə də meşə. Bu isə əlbəttə ki, ekoloji təhlükədən xəbər verir.